Praktik Python kursumuza daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün nə danışırıq? Bu gün mövzumuz data strukturlardır və bu gün kod yazmaqdan daha çox data strukturları nədir, e, mahiyyəti nədir, buna baxmağa çalışırıq. Çünki növbəti dərslərimizdə biz Python e, proqramlaşdırma dili üçün e, təməl sayıl biləcək 4 data strukturuna, yəni built-in data structure deyillər buna, yəni içində olan data strukturlarına ardıcıl olaraq baxacağıq, lakin bu dərslə biz ilk öncə anlamalıyıq ki, data strukturu nədir və nə üçün var. Bunu başa düşmək üçün ilk öncə data sözündən başlayaq və burada açıq baycı armı? Və data nədir, buna baxaq. Data ümumiyyətlə məlumat deməkdir. Məsələn, əgər bir nəfərin adının Tofiq olmasından danışırıqsa, bu bizim üçün bir datadır. Sorry. Bu bizim üçün bir datadır ya da bir nəfərin məsəl üçün e, telefonunun telefonunun e, Azərbaycan dilindədir. Ona görə diqqətli olmaq lazımdır. Hə. Bir nəfərin telefonunun məsəl üçün 055 521 12 29 olduğunu demək bu da bir datadır. Və ya bir nəfərin məsəl üçün yaşının sadəcə olaraq e, 31 olduğunu demək bu da bir datadır. Yəni bütün bu gördüklərimiz hamısı nələrdir? Datalar, yəni məlumatlardır. Və bu məlumatlar, aydın məsələ ki, müxtəlif tiplərdədir. Biz bunu keçən dərsdə öyrənmişdik ki, məsəl üçün bu birinci datamız tip olaraq str-dir. str bu ikinci datamız tip olaraq yenə str-dir. Üçüncü datamızda tip olaraq integer idi. Və beləcə bir çox data tipləri də var. Bunu biz Python kursumuzun ilc başlarında nəzərdən keçirmişdik. İndi gəlin data strukturu nədir buna baxaq. Data strukturları əslində bir neçə data tipini özündə saxlamağa imkan verən strukturlardır. Bunu necə başa düşə bilərsiz? Bunu belə başa düşə bilərsiniz ki, məsəl üçün mənim bir listim var, siyahım yəni. Bu siyahımın içərisində Tofiqin həm adı yer alır, məsəl üçün həm bu siyahının içərisinə mən Tofiq yaza bilərəm, həm burda Tofiqin telefon nömrəsini yaza bilərəm, məsəl üçün 055 521 12 29 kimi. Və üstəkil bu daxmış kimi Tofiqin həm də burada yaşını əlavə eləyə bilərəm 31. Yəni bütün bunlar hamısı birlikdə olduqları zaman bizə data strukturlarını verirlər. Yəni mə bu gördüyünüz əslində 5-ci sətirdəki bir data strukturudur. Data strukturları yeni deyirəm müxtəlif data tiplərini özündə saxlayan strukturlardır. Data strukturunu daha yaxşı yani, düşmək üçün sinif jurnalımızın bir səhifəsinə baxmaq kifayət eləyir. Sinif jurnalımızın bir səhifəsində nə var? Məsəl üçün biz bura yazaq sinif jurnalı səhifə. Görək ə yaza biləcəyikmi? Səhifə. Sinif jurnalının bir səhifəsinə baxdığımız zaman, məsəl üçün şəkillərdə bəlkə də sinif jurnalının bir səhifəsi çıxdı, bəli, çıxdı məsəl üçün. Belə bir səhifə var. Bu səhifəyə biz belə burdan kənardan baxdığımız zaman nə görürük? Burda müxtəlif datalar var. Məsəl üçün ən azından şagirdlərin ad və soyadları string datalardı. Onların e, dərs keçdikləri tarixlər yenə stringlərdir. Aldıqları qiymətlər integerlərdir. Mövzular stringlərdir. Və məsəl üçün onların e, hesablanmış orta balları booleanlar bu, e, deyil də şeylərdir. floatlardır. Yəni burada Misal üçün dərsə gəldi, gəlmədi məsələsinə biz boolean kimi baxa bilərik. Yəni bir jurnal daxilində, yəni bir jurnal səhifəsi daxilində müxtəlif data tipləri bir yerə toplanır. Onda deməli bizim jurnalımız əslində bir data strukturudur. Niyə data strukturudur? Çünki bir neçə data tipini özündə ehtiva eləyə bilir. Yəni çünki içində həm integer var, həm boolean var, həm integer var, həm də float var. Yəni bunların hamısı da özündə əhtiva etdiyi üçün jurnalın bir səhifəsi olur data structure. Amma təbii ki, Python-da biz bunu fərqli formada görürük. Ona görə də biz bura yazaq ki, data structures Python. Data structures Python yazdığınız zaman görsəllər bölməsində, yəni şəkillərə gələndə, burada müxtəlif sxemlər, şəkillər var. Mənim isə ən çox sevdiyim, yəni ən çox xoşuma gələn ə, burada bir dənəsi var, görün tapa biləcəyəmmi? Eee böyük ehtimal ki onu mən bu gün çətin e, taparam. Başqa birinin üzərində izah edib ona gələrdim. Amma o da çox e, vacibdir çünki onun üzərində biz daha əyani e, mermatlar görə bilərik. Nəsə ilk öncə gəlin bundan başlayaq və ondan sonra keçərik digər hissəyə. Baxın bundan başlayaq ilk əvvəl. Buna oxşarlar yəqin göz altında çıxacaq və biz obisini də tapa bilərik. Olmasa yenə axtarış apararırıq, problem deyil. E, burada da biri var. Bir də ona baxaq. Deməli listlər spesialistlərdi bu, başqa şeydi. Bəli. E, deməli, Python-da data strukturlarımız hansılardı? Baxın, Python-da əsasən 4 tip data strukturundan istifadə olunur. Bayaq gördüyümüz siyahılar, gördüyünüz kimi, tapullar, e, tapullar dəyişilməz siyahılardır. Bunun haqqında biz tapullar bölməsində məlumat verəcəyik. Dictionarylər, yəni lüğətlər, bir də set və frozen set, yəni ki, çoxluqlar. Çoxluq və donmuş çoxluq frozen set. Bunlar Yəni e, Python-da ən çox istifadə etdiyimiz data strukturlardır. Məsəl üçün, e, data structures e, comparison yazaq. Məsəl üçün comparison. Bir də görəsən burada. Məncə comparison sözünü səhv yazdıq. Bəli, comparison yazmalı idi. Comparison, bəli, data structure-ların comparison-u, bəli, bax bu bizə lazımdı. Yəni mən bayaqdan əslində bax bunu axtarırdım. Bunu yəlim böyüdək və burada müxtəlif data strukturlarının fərqini izah eləyək. Baxın, ilk öncə siyahılar. Siyahılar necə işarə olunur? Siyahıların yaratmaq üçün ya sadəcə 2 dənə böyük mötərizədən istifadə edirik Python-da, ya da sadəcə siyahı yazılıb içini elementlər yığırıq və bunu Python artıq siyahı kimi qəbul edir. Siyahılara misal olaraq burada göstərilib 5, 7, 4, yes, 5, 5.7 və belə. Burada 5, 7, 4 deyil, 5.7 idi daha doğrusu bular hamısı siyahılardır. Görürsünüzmü? Siyahılardakı iki xüsusiyyətə, ümumiyyətlə bütün data strukturlarındakı xüsusiyyətə fikir vermək və bunu yada saxlamaq lazımdır. Birincisi order-dir, yəni nizamlınıb mı? Nizamlınıb nə deməkdir? Yəni içəridəki hər bir obyektin özünün sıra nömrəsi varmı? Məsələn, mən e, STD array-ləri keçəndə demişdim ki, məsəl üçün ə anar sözünün ikinci hərfi n hərfidir və bu ikinci hərfinin indeksi var və bu indeksdəki 1dir. Yəni biz bunu list e yerlərdə danışmışdıq. Yəni order edir, yəni sıralanma o deməkdir ki, məsəl üçün burada 4-ün pozisiyası 1dirmi? Yəni mən birinci elementə çağırdığımda mənə 4 gələcəkmi? Yəni buna nizamlanma deyirik. Əgər nizamlanıblarsa, deməli içəridəki hər bir obyektin konkret bir pozisiyası var və onları pozisiyasına görə çağırmaq olur. Məsələn listlər order edir, yəni nizamlanıblar. Mutable mutable nədir? Dəyişdirilə bilməyətdir. Yəni siyahıları dəyişdirə bilmək olur. Məsəl üçün yes yazır. Yəni bu siyahı elementlərini çıxartmaq və yenilərini əlavə etmək mümkündür siyahılarda. Təbii ki, siyahılar mövzumuz var. Orada siz bunu detallı olaraq nəzərdən keçirəcəksiniz. İkinci gəlir tuple. Tuple-də yenə də siyahıdır. Sadəcə tuple-ın siyahıdan bir dənə cüzi fərqi var ki, tuple-lar mutable deyil. Yəni dəyişdirilə bilməyəndir. Ona görə də biz deyirik ki, tuple-ları adətən sabit siyahılar deyirik. Yəni ə sabit olaraq ə, məlumatları içində saxlayan siyahılarımız tapılardı. Yaşı sual verə bilərsiniz ki, əgər siyahı varidçə tapılmaya lazımdır. Məs o dəyişdirilə bilmək xüsusiyyətinə görə. Yəni siyahıları dəyişdirə bilmək mümkün olduğuna görə ə, dəyişdirə bilmədiyiniz ya da dəyişmək istəmədiyiniz dataları siyahıların içində yox, məhz tapılların içərisində saxlamaq daha etibarlıdır. Tapıllar yaratmaq üçün 2 dənə belə mötərizə, yəni dırnaq mötərizələrləng qoymaq və ya sadəcə tapıl qoyub yazmaq olar. Burada gördüyünüz kimi, yəni tuple-a nümunə verilib və Ve yenə də burada fikir verin, ordered. Yəni nizamlıdır. Yəni tuple-un elementləri də nizama yerləşmişdir. Və bir də burada duplikatlara fikir verin. Yəni fikir verirsinizsə listlərlə tapılarda mən 5.7-ni duplikat olaraq görə bilirəm. Yəni listlərlə tapıllar öz daxilində duplikat qiymətlər saxlayır. Amma aşağıda biz bunu fikir verin, görməyəcək. Yəni aşağıda artıq dublikat qiymətlər olmayacaq. İndi bu da təbii ki, olmayacaq deməyi biraz sərt olur. Olacaq, amma indi şərtlərə bağlı olaraq. Yəni bunları konkret keçəndə biləcəksiniz, amma C dictionary-lərdə konkret olmayacaq. Yəni bunu başdan qeyd eləyək. Bundan sonra setlərə gəldik. Setlər çoxluqlardı. Azərbaycan dilində bildiyiniz mənasıyla çoxluqlar setlərdir. Ona görə setlər necə olur? Setlərdə deməli nizamlanma olmur. Yəni setin elementlərini indekslə ilə çağırmaq mümkün deyil. Yəni deyə bilmirəm ki, məsəl üçün ikinci element burda ya misal üçün deyirəm yesdir ya da 0-cı element 5.7dir bunu deyə bilmirəm setlərdə. Və bir də de mutable dəyişdiriləbiləndimi bəli setlər mutabledır. Yəni setləri istədiyiniz kimi dəyişdirə bilərsiniz. Setlərin qoyulma qaydası böyük mötərizələr, yəni əyri mötərizələrdən istifadə olunur. Amma burada fikir verim, içəridəki data vacibdir. Əgər içəridə verdiyiniz data siyahı formasındadırsa biz bunu set adlandırırıq. Amma içəridə verdiyiniz data iki nöqtə ilə ayrılan cütlərdən ibarət olacaqsa, məsələn aşağıdakı kimi biz ona dictionary deyəcəyik. Yəni burda vacib məsələlər var. Bunlara fikir verin. Yəni yenə də konstruktorlar var. Burada da set konstruktoru ilə bizim çoxluqlarımızı formalaşdırmaq mümkündür. Aşağıda isə bizi gözləyir dikşinlər. Yəni dikşinər nədir? Lüğətlərdir. Dikşinlərdə nizamlanma nə no oldu? Yəni nizamlanma yoxdur. Mutable, mutable, yəni dəyişdirilə bilmək. No yazılıb, amma ulduz qoyulub. Pythonun köhnə versiyaları və təzə versiyalarında bu fərqlənir. Bizim istifadə etdiyimiz Python versiyasına görə buna baxmaq lazımdır. Yəni ki, indi biz işləyəndə siz görəcəksiniz ki, bizdə dəyişə biləndir yoxsa dəyişə bilməyəndir. Çünki köhnə Python versiyalarında bu fərqlidir, yeni Python versiyalarında isə bu tam fərqlidir. Onun görə başına ulduz qoyulub. Ondan sonra konstruktorlardakı yenə böyük mötərzədir. Və bu şəkildə dict e, yazılıb mötərizəni açıp bağlayırsınız. İçinə yığdığınız elementləri də Python dictionary olaraq qəbul edir. Burada isə biz nümunə görürük. Yəni burada cütlükləri fikir, fikir verirsinizsə, burada cütlüklərin özlərinə adı var: key, value. Yəni birinci key dəyəridir, ikinci value dəyəridir. Bu da nə deyir əlli gəlir? Bu açar sözdür key, bu da value-du, o açar sözün ala biləcəyi qiymətlərdir. Dictionarylər hamısı bu mexanizmla işləyir. Yəni key-value mexanizmi ilə işdir. Belə, yəni Python da built-in data structure dediyimiz, yəni özündə olan data strukturları bunlardır. Əlbəttə e, ki, Python bizə imkan verir ki, özümüz öz data strukturlarımızı da yaradaq. Təbii ki, bunun haqqında biz sonrakı videolarda ətraflı məlumat alacağıq. Hələlik isə, yəni praktik hissəyə keçməzdən öncə sizin e, yaddaşınıza oturtmalı olduğunuz şey bu cədvəldir. Yəni bu cədvəl niyə vacibdir? Əvvəla ona görə vacibdir ki, siz İlk öncə list, tuple, set və dictionary-nin fərqini anlamalısınız. Yəni niyə bunlar var? Məsələn, listlər dəyişə bilən siyahılardır, tuple-lar dəyişə bilməyən siyahılardır. Setlər ə, çoxluqlardır. Yəni həqiqi mənada çoxluq haqqında nə bilirsinizsə, o ə, set üçün, yəni doğrudur. Yəni riyazatdan bildiyiniz həmin o çoxluqlardır dictionary saidi məsələn ki lüğətlərdir. Lüğətlər də ki adı məsələn ki e, dil dərslərində öyrəndiyiniz həmin lüğətlərə çox oxşuyur. Onlar kimidir. Yəni hər hansı bir söz və bu sözün tərcüməsi, yəni key və value-nu özündə saxlayır. Ondan sonra siz bilməlisiniz ki, bunların hamısı nizamlanıb mı? Ha, ya da hansı nizamlanıb, hansı nizamlanmayıb. Bunun üçün də bu order it hissəsinə fikir verin. Hansı da yesdirsə, deməli onun elementlərini indekslə çağıra bilirsiz. Hansı da nə odursa, onun elementlərini indekslə çağıra bilmirsiz. Yəni məsəl üçün mən Listən tuple-da 0-cı, 1-ci, 2-ci elementləri çağıra biliram ayrı-ayrılıqda, amma bunu setlə dik sinərdə eləyə bilmirəm. Yəni bunu yədimizə saxlayırıq. Mutable dəyişdirilə bilmək. E, dəyişdirilə bilmək deyəndə əslində hamısı dəyişdirilə biləndir. Fikir verin, burada Python-un yeni versiyalarını nəzərə e, alsanız, yəni yeni versiyalara baxsanız, bu e, no da yesdir. Onun gördüyü burada hamısı dəyişdirilə biləndir. Bir dənə tuple dəyişdirə bilməyəndir. Yəni bunu yadınızda saxlayın. Ondan sonra konstruktorlar, bu çox vacibdir. Yaradanda necə yaradacaqsınız? Yəni belə böyük mötərzəmi qoyacaqsınız, yoxsa ə, əyri mötərzələrimi qoyacaqsınız, yoxsa dırnaq mötərzədimi, yoxsa başqa bir formadadımı? Yəni yaranma konstruktorlarını da mütləq yandınızda saxlayın. Bundan sonra da bu da nümunədir. Bunu yadınızda saxlayın demirəm. Buna sadəcə izah üçün baxın. Yəni görün nə var, nə yox, e, necə yaradılır və ya necə yaradılmır. Belə Bizim data strukturları haqqında dərsimiz burada yekunlaşır. Bu gün bir kod yazmadıq, deməli onlar keçən yazmadıq, amma bundan sonra yazacağımız kodlarda bu gün öyrənəcəyiniz məlumatlar çox çox lazımdır. Ona görə bu nəzəri hissəyə fikir verməyinizi gözləyirəm. Beləliklə bir video dərsimizin daha sonuna gəldik. Növbəti video dərslərimizdə görüşənə qədər deyirəm, hələlik.